Sosial şəbəkə fenomeni Bayram Nurlu Rusiyada dəhşətli yol qəzasına düşüb. Qala TV Asyabərə istinadla bildirir ki, bu haqqda məlumat sosial şəbəkələrdə yayılıb. Hadisə şahidlərinin sözlərinə görə, qəza səhərə yaxın Moskvada olub. Bir neçə maşının toqquşduğu qəzada ağır yaralıların olduğu da bildirilib. Bayram Nurlunun hərəkət etdiyi avtomobil isə toqquşma zamanı dəhşətli zərbələrə məruz qalıb. Təcili yardım maşını ilə ağır yaralanan Nurluq Bayramov qussuz halda xəstəxanaya aparılıb. Reanimasiyaya yerləşdirilən ekstra sens Bayramovun həyatını həkimləri səylərinə baxmayaraq qurtarmaq mümkün olmuyor. Avtomobil qəzasında ağır yaralanan Bayramovun Rusiya xəstəxanasında dünyasını dəyişdiyi yayılan iddialar arasında yer alıb. Qeyd edək ki, hadisə ilə bağlı yayılan iddialarla bağlı hələ ki rəsmi məlumat yoxdur. Əlavə məlumat veriləcək.